Salam, hoş gördük sizlere aziz tamaşaçılar. Ötən həftəmizin ən mühüm ictimai-siyasi olaylarının icmalı ilə efirdə aranan dünyaya verilişi studiyada Rasim Zeynalovdur. Bugünkü verilişimizdə ötən həftəmizin ən mühüm ictimai-siyasi olaylarından olan Qəbələ Radiolokasiya Stansiyasının Rusiya tərəfindən istismarının dayandırılması haqqında qərar və həmin qərarın regiondakı son durumla bağlı münasibətlərin aydınlaşması və o cümlədən verilişimizin ikinci bölümündə Amerika Birləşmiş Ştatlarında Potomac adlanan mason lojasına türk liderin seçimi ilə bağlı məsələyə toxunacaq. Mövzumuzun müzakirəsi ilə əlaqədar studiyamızın qonağını sizlərə təqdim edirəm. Bugün bizim verilişimizin qonağı müstəqil ekspert Bütöv Azərbaycan Gənclər Təşkilatının Mingəçevir şöbəsinin sədri Tural İsabəylidir. Tural bəy, xoş gəlmisiniz verilişimizə. Demək, verilişimizə keçməzdən öncə nəzərinizə çatdırım ki, Tural bəy, Bütöv Azərbaycan Gənclər İctimai Birliyinin Mingəçevir şöbəsinin sədri olaraq fəal izləyir gündəlik və o cümlədən həftəlik ictimai-siyasi prosesləri regionumuzda və dünyada baş verən prosesləri. Bununla əlaqədar hörmətli qonağımızdan xahiş eləyərdik. Əvvəlcə qısa şəkildə son həftə ilə bağlı və birinci mövzumuzla bağlı fikirlərini ifadə eləyərdi və sonra bizim telefon bağlantımız olacaqdı mövzumuzla bağlı. Buyurun, Tural bəy. Deməli, bu həftə gündəmi demək olar ki, Qərb, Rusiya, Azərbaycan, ümumiyyətlə bütün mətbuatı gündəminə düşən Qəbələ RLS-in fəaliyyətinin dayandırması ilə qədərdir. Qəbələ RLS-in dünya əhəmiyyətini mən vurulamaq istəyirəm. Bu radiolokasiya 6000 kilometr məsafədə hava məkanı nəzərdə saxlayırdı və təkmilləşdikdən sonra isə 8500 kilometr məsafəni nəzərdə saxlayırdı. Bu da o deməkdir ki, yaxın şərq, Hindistan, Atlantik okeanı, Şimali Afrika və demək olar böyük ərazini nəzərdə saxlayan bir stansiya Rusiyanın əlindən çıxması. Təbii ki, burada Qərbin və Türkiyənin maraqları çərçivəsində hər şey davam edirdi. Lakin radiolokasiya o deməkdir ki, Rusiyanın burada yeganə hərbi bazasıydı və bundan çıxmaq Azərbaycan üzərində maraqları itirmək kimi anlama o qədər bu mənə gəlir ki, Dağlıq Qarabağ münaqişəsi çərçivəsində Azərbaycan Rusiyadan gözləntiləri olmadı, yəni alınmadı. Haradasa deyək ki, Medvedev buna çalışırdı, lakin Putin buna icazə verməməsi müəyyən qədər yenə gərginlik bunu gözləmə, yəni imkan verdi ki, bu radiolokasiya öz fəaliyyətini dayandırsın. Üzr istəyirəm, Tural bəy. Burada biz, mən əvvəlki verilişlərimizdə də hörmətli tamaşaçıların diqqətini çatdıraq ki, radiolokasiya sistemi ilə bağlı vaxtaşırı olaraq məsələ dünya gündəminə çıxdıqda biz tamaşaçılarımıza məlumat vermişik daha dəqiq. Lakin son bu hadisə, yəni son həftə ərzindəki artıq bu sistemin dayanması bunun əhəmiyyəti barədə xahiş eləyərdim, biraz deyərdi. Yəni, Azərbaycan üçün nə dərəcədə önəmlidir bu dayanmanın? Yəni, əvvəla birincini siz vurguladınız, Dağlıq Qarabağla bağlı bilirik ki, Ermənistanı həmişə Rusiya müdafiə eləyibdir. Və burada da Ermənistan Rusiyanın forpostu olaraq Dağlıq Qarabağ məsələsində Ermənistandan da daha çox bir növ həmin ərazilərin işğalı tez-tez bildirilir ki, Dağlıq Qarabağ əslində Rusiya işğalı eləyibdir. Və digər bir tərəfdən bu radiolokasiya sisteminin Azərbaycanda mövcud olması bir növ düşmən barmağının içərdə olmasıydı. Bu baxımdan, digər bir tərəfdən də əhalinin sağlamlığı baxımından da bu həmin regiona, yəni Azərbaycanın şimal bölgəsinə ciddi təhlükələr törədirdi. Demək, belə çıxır ki, bu böyük əhəmiyyət daşıdı. Yəni, son bu addımlar bizim üçün, Azərbaycan üçün nə dərəcədə əhəmiyyət? Azərbaycan üçün əhəmiyyət nə idi? Ətraf mühit mühafizəsi bir yana və vurguladı ki, Azərbaycan rəsmiləri turizm üçün ciddi maniyyələr törədirdi. Yəqin ki, billərcində 7 milyon dollar əvəzində biz xeyli turistik
yani imkanlarımızı elden verirdik. Bəli. Digər tərəfdən isə əlbəttə ki bu hərbi 1400 əskərin yani buradan çıxması təbii ki Azərbaycan üçün yani digər postsovet ölkələr üçün də yani bir nümunə oldu. Nə mənada? Deyək ki Rusiya elə başa düşürəm ki bu radikalizasiya elə də vacib deyildi. Çünki Krasnodarda bəli vilayətinə vardı və kifayət qədər də hesab edirəm ki onların ağaçların dildilərinə görə kifayət qədər də əvəz eləyirdi təhlükəsizliyi. Lakin məsələ nə idi? Məsələ ondan ibarət idi ki, Cənubi Qafqaz regionunu nəzarətdə saxlamaq, ümumiyyətlə təsir vasitəsi eləmək və bu da hesab edirəm ki, alınmadı. Lakin hərbi ekspertlər, Rusiya hərbi ekspertlərinin bəyanatlarının hissi olunur ki, ümumiyyətlə bizim münasibətlərdə dəyişiklik olacaqdır. Ən azından ona görə ki, Rusiya həmişə Ermənistanın yanındadır hərbi cəhətdən. Çünki təhlükəsizlik müqavilə təşkilatının zaman-zaman, yəni istənilən vaxtı o Ermənistanın yanında olmalıdır. Lakin həm Azərbaycanın, həm də Ermənistanın arasında bağlanmış siyasət bununla da deyək ki, ortadan qalxdı. Və biz öz düşmənimizi təbii ki, tanıdıq və bu çox ciddi addım idi. Azərbaycan özünü Qərbə, ümumiyyətlə Rusiyaya və digər region ölkələrinin özünü göstərdi ki, biz müstəqil siyasət yeridə bilirik. Reliz, həm də ki, bundan siyasətlər isə sadəcə formal xarakterli bəyanatlar verirlər. Bəli, Xarişlər Nazirliyi dekabrın 9-unda vaxt tamamlaması ilə razılığa gəlinmədiyi sadəcə məbləğin yüksək olması ilə 40 dəfə qalxdı məbləğ, 300 milyon dollar həddindən qalxdı və sadəcə bunun verilməsində Rusiyanın imkanı olmaması və razılığa gəlməməsi, kompromisin olmaması sadəcə bunun deyək ki, görünən tərəfi idi. Amma əslində isə icebergin görünən tərəfi. Hər halda rəsmi müraciətlərdə də var ki, təbii ki, bu məsələdən sonra Azərbaycan və Rusiya arasında əməkdaşlıq normal davam edəcək və bunun mənfi təsiri rəsmilərin bəyanatına görə olmayacaqdır. Əlbəttə, yəni çünki Azərbaycan və Rusiya arasında müzakirə olsa o qədər vacib məsələlər var ki, bu reliyesin əhəmiyyəti yoxdur. Bu sadəcə nə idi? Deyək ki, ermənipərəst siyasətçilərin sadəcə bir oyunu idi ki, aranı qarışdırsın və ona deyim ki, bu qərb mətbuatında da New York Times qəzetində də bu ortalığa yəni bu haqda məlumat verildi və hətta BBC belə şərhlər almağa başlamışdır Rusiya rəsmilərindən. Bəli, tamamilə doğrudur. Və burada tamaşaçıların diqqətində çatdıraq ki, hər həftə bölgədə, dünyada baş verən proseslərin bölgəyə təsiri təbii ki, diqqətdən qaçmır. Yəni, təsirsiz ötüşmür. Və post-sovet məkanında baş verən hadisələr də məhz bu kontekstdə çox mühüm rol oynayır. Biz ötən verilişimizdə, tamaşaçıların xatirindədir, ötən verilişimizdə Aşqabad samiti ilə bağlı məlumat vermişdik verilişlərimizdə və burada Putinin Avrasiya İttifaqı və Avrasiya İttifaqının ilkin etapı kimi Gömrü İttifaqını ortaya atması məsələsi müzakirə olunmuşdu və ondan sonra, yəni bizim verilişimiz efirə getdikdən sonra da vəziyyət və münasibətlərdə müəyyən dərəcədə xeyli dəyişikliklər baş verdi və bu dəyişikliklər əsasən post-sovet məkanına daxil olmuş ölkələrin və indi müstəqilliyi elan olmuş ölkələrin belə demək mümkünsə Putinin keçmiş köhnə SSR-i ideyasına cəlb olunması məsələsi daha çox gündəmi zəbd edibdir və bu baxımdan Ukrayna daha böyük əhəmiyyət daşıyır xüsusilə və belə ki Ukrayna prezidenti iştirak etmişdi həmin Aşqabad samitində və bundan sonra isə məsələlər həmin samitdən sonra samitdə gözləntilərin əksinə olaraq müəyyən paralellər və o cümlədən təzadlar meydana çıxdı. Çünki Ukrayna prezidenti Gömrü İttifaqına tamamilə qoşulma deyil, onun bəzi bəndlərinə Ukraynanın maraq göstərdiyini bəyan eləmişdi. Lakin Putinin təkidi ondan ibarətdir ki, Ukrayna tamamilə bu ittifaqa daxil olsun, bir növ, belə demək mümkünsə, boyunduruğu tamam salmaq istəyirlər. Bunlar, bu isə diqqətdən qaçmır. İndi bizim Ukraynadan Kiyev Dövlət Universitetinin Siyasi Elmlər Fakültəsinin professoru, siyasi elmlər doktoru Sergey Makovski ilə telefon bağlantımız var. Biz indi Sergey Makovski ilə Ukrayna və o cümlədən həmin Avrasiya İttifaqı, Gömrü İttifaqı məsələsinə dair sual verəcəyik. Alo?
Ya sen alo, Sergey Makovsky. Yes, it's me. Yes, thank you for connection with us. We are connecting you with LTV from around to the world. So call it program. And I would like ask from you about one question. Yeah, of course. As we know that Ukrainian President Yanukovych, after the Ashgabat summit, which organized by the Russian President Vladimir Putin, Ukraine has good relations with European Union, as we know, free trade zone. How, please, your opinion about involvement of Ukrainian to the custom alliance, because it's in one side Ukraine like to go to the free trade zone, European Union, and other side Putin like involve Ukraine to the customs alliance. How do you think about this? Well, you mostly give the answer to your question, because now the problem of custom union for Ukraine, it's not only economic problem, but also political. And we are in the role of object of political game between European Union and Russia Federation. And as for me, it seems that present days, European Union have few scores more than Russia in this game. Of course, if you talk about political role and political sense, European Union most preferable for Ukraine, and it can give more possibilities for our country to unite it to not only for the common economic trade area, but also for common political, cultural, and yeah, mental area, because our country mostly European country, not post-Soviet country. And of course, if you speak about economic benefits, Ukraine, in short term, for some representatives of oligarch system, involvement into the sphere of Russia economic interest would be more interesting. But in strategic perspective, for the development of country, not only of the oligarch economy, involvement into the European trade area can give more benefits. And I would like to mention that it's my own opinion. Of course, it is opinion of major part of Ukrainian experts and specialists in the sphere of political relations with the European Union. Thank you, Mr. Makovsky, thank you for your interview and clear information about our questions. Thank you very much. Okay, it was a pleasure to communicate with you. Thank you. Bəli, əziz tamaşaçılar, bizimlə telefon bağlantısında xatırladım ki, Kiyev Dövlət Universitetinin professoru Sergey Makovsky idi və bizim Ukraynanın Prezidenti Yanukovic'in Aşqabat sammitindən sonra Avropa Birliyi ilə də analoji olaraq azad ticaret zonası ilə bağlı artıq anlaşmaya girdi və bundan sonra artıq Gömrük İttifaqı məsələsində ziddiyyətin yaranması ilə bağlı olan sualımızı cavablandırdı. Və indi biz yenidən mövzumuza qayıdırıq. Tural bəy, hörmətli ekspertin də fikri əsasən bundan ibarət ki, bu təkcə iqtisadi məsələ deyil. Yəni ki, keçmiş Sovet İttifaqının bərpasına çalışan Vladimir Putin burada demək, belə demək mümkünsə, ətrafına, post-sovet məkanından daha çox
demək, siyasiləri cəlb etmək istəyir. Əslində bu iqtisadi cəhətdən daha çox Rusiyanın gömrük ittifaqına siyasi baxımdan yanaşmasını sübut eləyir. Lakin analoji olaraq Avropa Birliyinin azad ticarət zonası siyasilikdən daha çox iqtisadi önəm daşıdığını vurğuladı. Necə bilirsiniz? Mən biraz əvvəlki mövzuda bari bir şey toxunmaq istəyirəm ki, bu da tamaşaçılar üçün məncə maraqlı olacaqdır. Belə ki, bu günlərdə Rusiya Prezidenti Putinin mətbuat konferansında jurnalistlərin sualını cavablandırırdı. Azərbaycan təmsilçisi sual verərkən, onun sualını cavablandırmaqdan bir növ imtihan elədi və belə bir cavablandırır. Bilirəm də Qarabağa soruşacaqsınız. Yəni, bilmirəm, həm də bəlkə bu cavab idi. Çünki Sərkisyan da Rusiyaya səfəri başlatmışdı və Putinlə görüşmüşdü. Bəlkə də onu demək istəyir ki, onsuz da mən hər gün Qarabağ barəsində danışıram, müzakirə aparıram. Bir növ, həm də ola bilsin ki, bu bir az soyuqluğu bir üzə verməkdən ötürü idi. Digər tərəfdən, Ukrayna ilə bağlı, Ukrayna, bu Putinin açıq-aşkar Rusiya siyasətinin aspekti, yəni perspektivi, qalışıq perspektivi ki, Sovet post-sovet ölkələrini bir araya yıxsın, yenə deyək, bir boyunduruq altına gətirsin. Ancaq bu o qədər də mümkün olmur, cəhətlər olur. Çünki Qərbin də maraqları var müəyyən qədər. Dediyimiz kimi, Ukraynaya Azərbaycana nə gəlmişdi? Həm də enerji təminatını bir növ sığortalamaq üçün. Çünki Rusiya qiymətləri artırdıqsa, Ukraynanın vəziyyəti gərginləşir və o bir növ deyək, Ukrayna bir əli iki qarpı tutmağa çalışır. Nə mənada? Bir tərəfdən Avropa yox demək istəmir, bir tərəfdən də Rusiya ilə əlaqədən kəsə bilmir. Bu mənada Azərbaycanla enerji təminatını möhkəmləndirmək və daha sonra Rusiya ilə arxeyin danışıqlar aparmaq niyyətində idi. Bu həm də səfər çərçivəsi ilə başlayalım ki, Rusiya-Azərbaycan münasibətləri fonunda başlatmışdı. Ola bilsin, bu Putinin icazəsi ilə, müəyyən qədər tapşırıq ilə bu həyətə keçirirlər. Bu ikinci ehtimaldır. İkinci ehtimal. Yəni, birinci ehtimal tutaq ki, birinci ehtimal belədir. Konkret olaraq, Ukrayna özü üçün nəyin sərfəli, nəyin o qədər də uğurlu olmayacağını götür-qoy eləyir. Avropa Birliyinə girib, azad ticarət zonasına girməklə Ukrayna oradan kifayət qədər layihə və investisiyalar götürə bilər. Ancaq Rusiyadan, gömrük ittifaqından Ukraynanın nə götürəcəyi yox, əslində hədələr mövcuddur. Ukrayna o qorxudan sığortalanmaq üçün Rusiya ilə həmin o danışıqlara getməyə məcbur oldu. Amma Avropa Birliyində isə konkret maliyyə imkanlarının, maliyyə resurslarının qazanılması məsələsi var. Yəni, Ukrayna Avropaya qoşulduqda, Avropanın layihəsində qoşulduqda iqtisadi cəhətdən maraqlarını tamamilə xidmət edir və gücü... Lakin bir tərəfdən də Rusiya yox deyə bilmir, çünki həm də ki, bu gömrük təşkilatı, siz dediniz kimi, iqtisadi cəhətdən yox, daha çox siyasi cəhətdən maraqlara uyğundur, misiya daşıyır və bu da Ukrayna üçün heç də əlverişli deyil, çünki onun iqtisadiyyat lazım idi. Bir ölkənin güclü olması iqtisadiyyatından asıldır onu, belə desək. Tamamilə doğrudur, tamamilə doğrudur. Əziz tamaşaçılar, bizim mövzumuzla bağlı sujetimiz var. Sujeti izləyək, sonra müzakirəmizi davam etdirəcəyik. Rusiya Qəbələdən çıxdı. İndi isə Moskva Dağlı Qarabağdakı separatçı rejiminin müstəqilliyini tanıya bilər. Vestia saytının məlumatına görə belə bir ehtimalla Rusiyalı politolog Stanislav Tarasov çıxış edib. O bildirib ki, Rusiya öncədən elan eləməli idi ki, radiolokasiya stansiyasını tərk edir və stansiyanın icarə vaxtının uzadılması ilə bağlı Bakı ilə heç bir danışığa getməyəcək. Nədən ki, Bakıda belə bir rəy vardı ki, radiolokasiya stansiyası Rusiyaya təzyiq vasitəsidir. Öz növbəsində yaxın və orta şərq üzrə ekspert, siyasi şərhçi Anton Evstratova görə Qəbələ radiolokasiya stansiyasının tərki Rusiyanı məcbur edir ki, öz forpostu Ermənistanda mövqeyini daha da möhkəmlənsin. Stat, Ermənistan isə öz ərazisindən yeni rus hərbi bazalarına böyük həvəslə yer verərdi. Stansiyanın ləğvi iki tərəfli münasibətlərə neqativ təsir etməklə yanaşı, Güney Qafqazda qüvvələr nisbətini də dəyişmək gücündədir. Kreml Qarabağda yeni müharibə zamanı hətta formal olaraq neytral qalmaq imkanını itirir. Çünki obyekt yoxdursa, Rusiyanın Azərbaycandakı maraqları üçün təhlükə də yoxdur. Qarabağda yeni hərbi əməliyyatların başlanacağı təqdirdə Rusiyanın özünü necə aparması barədə çox danışılıb, təhlillər edilib. Lakin əksər təhlilçilər həmçinin bir sıra rus analitikləri xüsusi vurğulayıblar ki, Kremlin Güney Qafqazda 2008-ci ildə Gürcüstana girdiyi kimi girib sərbəst hərəkət eləmək imkanları düşünüldüyü kimi böyük deyil. Ən əsası, Rusiya bu dəfə Qafqazda çıxması heç vaxt mümkün olmayan böyük siyasi hərbi bataqlığa girə bilər.
Həm də o səbəbə ki, Türkiyə amili də var və qardaş ölkə Rusiyanın Ermənistanla birləşib Azərbaycana qarşı açıq-aşkar hərbi təcavüz eləməsinə seyirçi qalmayacaq. Bu barədə Türkiyənin hərbi siyasi sisteminə daxil olan bəzi yüksək çinli şəxslər də vaxtaşırı xəbərdarlıq ediblər. Kremlin Ermənistan tərəfdə Yeni Qarabağ müharibəsinə qoşulması, üstəlik Kasab Rusiya büdcəsi üçün böyük xərclər, hə belə onun bölgənin mühüm iqtisadi əlaqələr qurulduğu iki açar ölkəsini, Azərbaycan və Türkiyəni itirməsi demək olardı. O ki, qaldı Qəbələ radiolokansiya stansiyasının bağlanması qarşılığında Rusiyanın acığa Qarabağdakı separatçı qurumu bir tərəfli qaydada tanıyacağına əvvəla Abxaziya və Cənubi Osetiya təcrübəsi göstərdi ki, bunun perspektivi yoxdur. Demokratik Qərbin dünya birliyinə rüsxəti olmadan növbəti belə addıma getmək ən əvvəl Rusiyanın özü üçün əlavə geosiyasi, hətta geoiqtisadi baş ağrısı yaradırdı. Gürcüstanın ardınca Türkiyə ilə Azərbaycana həmişəlik itirilməsi də öz yerində. Həmçin, ola bilsin, heç işğalçı Ermənistan da belə variantdan məmnun qalmasın və Abxaziya, Cənubi Osetiya kimi Dağlı Qarabağ Respublikasının tanınmasını təxirə salmaqla davam eləsin. Nədən ki, Ermənistan siyasi elitası yaxşı bilir ki, bölgənin digər dövlətləri kimi Ermənistanın tərəqqisi də qərbə inteqrasiyadan, üstəlik region ölkələri ilə, ələxsus Türkiyə və Azərbaycanla isti münasibətlər qurmaqdan keçir. Gürcüstan da işğalçı qonşumuz üçün az əhəmiyyət kəsb eləməyən dövlətdir. Separatçı Qarabağ rejiminin Ermənistan tərəfindən tanınması ilə avtomatik Abxaziya və Cənubi Osetiyanı da tanıma zərurəti doğacaq ki, bu da əlavə olaraq Gürcüstanla münasibətləri də həmişəlik böhrana salacaq. Süjeti izlədik. Tural bəy, indi son həftənin ən belə demək mümkünsə təsir edici məqamlarından biri də bu kontekstdə, yəni regionumuzda digər ölkələrlə Azərbaycanın münasibətlərinin vəziyyəti ilə bağlı istəyərdim bir toxunaq. Xüsusilə cənub qonşusu, yəni İranla bağlı. İranın son həftə İranın da müəyyən bəyanatları səsləndirilmişdi. Türkiyədə Patriot raket sisteminin qurulması əleyhinə bunu hətta dünya müharibəsinin qopacağı kimi qiymətləndirib hallandırmağa başladılar. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bildirdi ki, bu ən çox Suriyadan çox İrana qarşı yönəlibdir. Çox absurd bir bəyanatlar belə səslənir və istəyərdim buna bir qədər öz fikrinizi bildirərdiniz. Regionda münasibətlər Türkiyə və Suriya arasındakı gərginlik, mən bilirəm ki, İran və Azərbaycan arasındakı münasibətlərə də bəyən təsir edir. O mənada ki, Azərbaycan Türkiyənin həmişə yanındadır, İran isə Suriyanın. Ola bilsin ki, bu da bəyən təsiri var. Lakin bir şey olmaq istəyirəm ki, bizim İranla həmişə münasibətimiz siyasi cəhətdən sadəcə bir örtük şəklində isə yaxşı görünür, lakin həmişə biz münasibətimiz çox pis gərgin vəziyyətdə olubdur. Ən azından İran həmişə onların dini liderləri də tez-tez sərsəmə bəyanatlar verir ki, bizim Qafqazın 17 şəhəri İrandan ayrılmışdır. Hətta bu yaxınlarda İran diplomatının, deyək ki, səfirliyin mədəniyyət yəni müşavir belə deyək, Azərbaycanın buraxılmasında müəyyən qədər problemi yaşanmışdı, bu haqlı hüquqi problemlər idi və sadəcə bunu İran şişirtdi. Bu dördüncü rəsmimizdir ki, belə bu vəziyyətdə, çünki onların telekanal rəhbərləri ajitaj yaradırlar. Məsələ nədən ibarətdir? Və bu Azərbaycan və İran arasındakı münasibətlər, Təbrizin paytaxt, yeni paytaxt edilməsi və yeni bir şey, təqvim şurası yeni bir layihə hazırlayıbdır. Azərbaycan və İran müsəlmanlarının həmrəylik günü və s. bu kontekstdə ümumiyyətlə həftə ərzində mövzular çox genişdir və hansısa danışmaq istəyirəm nədən bu həmrəylik günü. Müsəlmanların həmrəylik günü bir balaca absurd görür. Nə mənədə? Artıq bu yaxınlarda bir müqavilə imzaladı İranla Ermənistan. Artıq İranın, İran deyək ki, qoyunları Ermənistan otaqlarında yerlənəcək. Bu səviyyədə yüksəldi onların deyək ki, əlaqələr. Amma deyək ki, bu yüksəlik bu qədər alçaldı. 5000 qoyunun İranda otlaqlar yaz-yay 5 il ərzində otlayacaq. Bunun əvəzində İran Ermənistana traktorlar bağışlayacaq. Amma bu nədən irəli gəlir? Məncə İran sanksiyaları Ermənistana çox təsir göstərir və Ermənistan artıq diz üstədir. Bunu Sərkisyanın sərsəmə bəyanatlarından görmək olar. Hesab edirəm ki, onlar artıq ağırını itiriblər. Belə çıxır. Bu həmrəlik günü nədən ibarətdir? Sadəcə bu həmrəlik günü biz 50 milyon Azərbaycanlı
qeyd eləyir. Və bu da təbii ki 35 milyon Cənubdan olan 35 milyon əhalinin də müəyyən təsiri var və onların artıq mərkəzdən qaçma problemi yaranır. İran artıq Cənubi Azərbaycanı nəzarətdə saxlaya bilmir. Və bundan ötürü Təbrizin deyək ki paytaxt olması irəli sürür. Təbriz paytaxt olsun, Təbrizə paytaxt yaraşır, lakin Azərbaycanın paytaxt olması təbii ki yaraşır. Və hesab edirəm ki İran nə qazanmaq istəyir bununla? Ora amma mən hesab edirəm ki İrandakı şovinistlər, farş şovinistləri bunun qarşısını yəni alacaqlar, yəni ola imkan verməyəcəklər. Nə olsun ki bu deyək ki İranın mənafeyinə xidmət eləyir. Bunu onu deyim ki bunu parlamentdə Təbrizdən seçilmiş deputat Mirhadi Ağay Mirhadi bəli irəli sürmüşdü və bunu da Azərbaycan tərəfindən satqınlıq adlandırıldı. Belə bir şey ümumiyyətlə yaraşmaz bir yəni Azərbaycan xalqına yaraşmaz bir şeydir. Və İran ilə əlaqələndirir bunu. İran əlaqələndirir ki Təbrizin belə bir vəziyyətdə olması onun inkişafına təsir göstərəcəkdir. Amma nə eləyək? İraqda xəstəxanalar tikən İran, Cənubi Azərbaycanda xəstəxana tikməcə, biz bunu Qaradağ zəlzələsində gördük. Hələ də orada evlər tikmir və əhali qarın, soyuğun içərisində zəlzələdən sonra. Və bu da təbii ki, Azərbaycan əhalisində mənimqə təsir göstərir. Və artıq millətləşmə dövrün keçmiş millətlər bizdən irəlidir. Biz bunu görürük və mənimqə də bizim də həm də Təbriz, Cənubi Azərbaycan bizim yaralı yerimizdir və bunu həmişə Təbrizə biz bir növ müqəddəs məfhum kimi baxmışıq. Bu kontekstdə həmişə İran səfirləri də mənimqə də hesab edirəm ki, aldadıcı bəyanatlar həmişə verirlər. Sadəcə Ermənistan Azərbaycan arasında deyək ki, Azərbaycan ərazi bütövlüyünü tanımaqlarına baxmayaraq bu sözdədir, əməldə belə bir şey yoxdur. Ən azından onlar mədəni əlaqələrini genişləndirmək bəyanatları verirlər və ən azı ses də buna, Svetlinsa ses də buna. Bir növ nümunədir, bəli. Digər bir məsələ aydındır. Yəni Ermənistan da İran əlaqələrlə bağlı Azərbaycan ictimaiyyətində qaranlıq olan heç bir məqam yoxdur və artıq orada məsələlərin siyasi yöndə inkişafı, istər iqtisadi yöndə bunlar Azərbaycan tamaşaçısına tamamilə bəllidir. Və məsələ bundan ibarətdir ki, Azərbaycanın bir nömrəli problemi olan Dağlıq Qarabağ məsələsinin ədalətli həlli yolunda vəziyyət getdikcə, Azərbaycanın xeyrinə dəyişdikcə, Ermənistan saman çöpündən yapışan kimi artıq özündə tərəfdarların belə demək olarsa itirir və Ermənistanın Dağlıq Qarabağ məsələsində arxasında duran ən güclü qüvvə heç kəsə sir deyil, heç kəs hamıya bəllidir ki, Rusiyadır. Və Rusiya hətta bundan ötürü ən ilginc, ən demək olar ki, optimal variantlara əl atmaqdan belə çəkinmir. Məsələn, tutaq ki, İran vasitəsində. Əslində, İranla Rusiya müəyyən məsələdə, həm Suriya məsələsində, həm elə böyük miqyasda, qlobal miqyasda Suriya məsələsində, digər bir məsələdə regional məsələlərdə, yəni Azərbaycan Qarabağ probleminin özünün məsələsində də demək olar ki, həm də Azərbaycana münasibət məsələsində bunlar üst-üstə düşür bunların siyasətləri və digər bir tərəfdən digər bir qonşumuz, bizim üçün partnyor və yaxın olan qonşumuz Gürcüstanda baş verən hadisələr də artıq müəyyən təhlükəli məqamları Rusiyanın oyunlarının üzdə olduğunu ortaya qoyur. Yəni, Gürcüstanda yeni o seçilən Gürcü arzusu blokunun atdıqları adımlar demək olar ki, təəccüblə qarşılanır. Arada bir Abxaziyadan dəmir yolunun açılması ilə bağlı çox sərsən bir bəyanat verildi. Əslində, bu belə demək mümkünsə, Ermənistana kömək arzusuydu. Bu isə ola bilməzdi ki, yəni Gürcüstanın maraqlarına ifadə. Bu, daha çox Rusiyanın və Ermənistanın maraqına xidmət edən bir amil idi. Necə dəyərləndirirsiniz? Yəni, bu hadisələrin bu yöndə inkişafı, Azərbaycanın ətrafındakı qonşularda baş verən proseslər regionaldakı hadisələrə necə təsir edə bilər gələcək? Onu deyim ki, Azərbaycanın irəliləyişi təbii ki, digər regional tərəfindən bir azə məqbul sayılmır. Lakin biz həmişə qalib gəlirik. Çünki çox ağır durumlarımız olub, lakin bunlardan üzü ağ çıxmışıq. İvanaşvilinin deyək ki, Gürcüstanda mövqə əldə etməsi artıq bir növ, deyək ki, baş verən proseslər Gürcü xalqının aldanmasını göstərir. Çünki
O gün Saakashvili de onu qeyd etdi ki, xalq her şeyi görür. Ve İvanaşvili ilk evvel Azərbaycanlılar haqqında çox müsbət rəyə malik idi və danışanlarda bunu görmək orada. Lakin biz sonraki əməllərdə bunu heç cür üstü düşmədən gördük. Ən azı Azərbaycanlıların məngdə deyək ki, kütləvi bir nəfər, beş nəfər belə halda döyülməsi, etnik zəmində problemlərin yaranması buna əsas verir. Həm də belə bir şey deyək, Rusiya məqdə narahatdır. Çünki Azərbaycan bir gün deyək ki, relisi çıxartdı, ərəndən sabah Qazaxıstan nə bilmiyorlar, Baykamur da, bəli, bu onu da Rusiyanın oradan çıxmasını tələb elədi. Elədi və Gürcistana bunu görürlər. İndi hal-hazırda bu Rusiya üçün təbii ki, çox çətin bir məsələdir bu qədər ölkəni bir yeri yığmaq. Gürcistanda da ki, belə məqam görünür ki, artıq Gürcistan yenə əvvəl kimi Rusiyanın deyək ki, çünki həm də burada belə bir şey var. Münasibətlər onu kəskinləşmişdi ki, Cənubi Osetiya, Abxaziya məsələlərinə görə, amma İvanaşvilinin burada olması müəyyən qədər soyuqluğu aradan qaldırmasına xidmət elədi məncə. Və bu kontekstdə Azərbaycan Rusiya arasında münasibətlərin kəskinləşməsi kontekstində Ermənilə daha da yaxınlaşmaq. Çünki onsuz da onlar nə vaxt olur olsun Ermənistanın Rusiyanın bağlı heç qopan deyil mənə görə. Dəmir yolu Ermənistanın dəmir yolu 100 illiyinə Rusiyanın icarəsinə verilib. Bəli. Ermənistanda bütün infrastruktur Rusiyanın əlindədir. Rusiyanın da və ümumiyyətlə Ermənistanı bir dövlət kimi artıq ciddi qəbul eləmirlər və danışıqlar Rusiyayla aparılır. Bir məsələ var, bir ehtimallar var. Daha doğrusu belə bir ehtimal irəli sürülür ki, Qəbələ Ereləsindən sonra Rusiya Dağlıq Qarabağın müstəqilliyini, yəni Cənubi Osetiya və Abxaziya kimi tanıya bilər. Amma əslində ona əks argumentlər də var ki, bu ağla sığan deyil. Hətta buna Ermənistanın özü cəhd eləmir. Çünki bu qəbul olunmayan bir haldır. Buna münasibətiniz necədir? Və yaxud da tutaq ki, tanısa nə dəyişəcəkdir? Tanısa heç bir şey dəyişmir. Nə mənada? Deyək ki, bu yaxınlarda bir mətbuatda məsələ ortaya atıldı ki, Dağlıq Qarabağın müstəqilliyini Ermənistan Tuvalı vasitəsilə tanıtırıb. Tuval Avstraliyada olan bir ölkədir, balıcı bir ölkədir, yəni heç əhəmiyyət də yoxdur. Lap tanısın. Deyək ki, erməni soyqırımı tanıyırlar. Nə olur ki, burada həqiqət ki, dəyişmir. Onsuz da Dağlıq Qarabağ Azərbaycanın tərkib hissəsidir, bunu hamı bilir və hətta bu günlərdə UNESCO-da bir qərar qəbul olundu. İşğal olunmuş rayonlarda mədəni abidələrin qorunması və Ermənistan tələb etdilər ki, işğal edilmiş rayonlarda mədəni abidələri zərər yetirməsinlər. Bu deməkdir ki, artıq böyük təşkilatlar da bunu faktı təsdiqləyir ki, Azərbaycan torpaqları Ermənistan tərəfindən işğal olunubdur. Bugün fakt budur ki, onlar Ermənistan silahlı qüvvələri Azərbaycan torpaqlarına nəzarət edir və müstəqil tanıdılar, tanımadılar, bu heç nə, bu fəzə format xatirə bir şeydir və siyasətə xidmət edir. Və biz sabah öz torpaqlarımızı inanıram ki, yəni geri qaytarmaq cəhd etsək, çünki buna cəhd edirik, bunun üstə çalışırıq, bizi heç kəs heç nə deyə bilməyəcək. Təşəkkür edirik. İndi bizim telefon bağlantımız var Bakı ilə. Bizimlə telefon bağlantısına tarix elmləri doktoru Eldar İsmailov olmalıdır. Resursumuzdan xahiş edirik. Telefon bağlantısını qoşsun. Alo. Bəli. Eldar müəllim, salam. Salam. Eldar müəllim, sizi Arandan Dünyaya verilişindən, El televiziyasından salamlayırıq. Bugün verilişimizin mövzusu əsasən Qəbələ Ereləsindən sonra radiolokasiya sisteminin məsələsindən sonra ötən həftənin ən mühüm bir olayı kimi qiymətləndirilir. Bundan sonraki proseslərə bir tarixçi kimi necə bilirsiniz? Proseslər hansı yöndə davam edəcək? Alo. Alo. Eşidirsiniz məni? Bəli, bəli, eşidirəm. Yəni, həlbəttə ki, bu xəbər Ereləs tankasının Məli, Azərbaycandan götürülməsi, o ümumiyyətlə, ümumiyyətlə götürülməsi üçün müsbət haldır. Çünki bu, Azərbaycan ərazisində axırıncı Rusiyanın həqiqi bazasıdır. Bax, belə bir qiymətlə verə bilərik. Amma bir problem ondan ibarətdir ki, xarəsi ki, ümumiyyətlə, bu biraz mənə eləyəli ki, tərəf-tərəfi qəbul olmuş qərardır. Və mənə elə gəlir ki, Rusiyanın deməli təbiəti gələn bəzi şeylər var. Yəni ki, bu sakit razılaşmayacaq buna. Rusiya və bu ya digər tərəfdən
Üzr istəyirəm Eldar müəllim. Axı qərarı Rusiyanın özü qəbul elədi. Yəni Rusiya qəbul elədi ki, bizə lazım deyil. Rusiyanın qəbul edilməsi təsadüfi deyil. O onunla bağlıdır ki, Azərbaycan tərəfindən verilən deməli şərtlər Rusiya tərəfindən qəbul edilmədi. Və ona görə Rusiya əslində bu bazada imtina elədi. İmtina elədi, lakin Rusiyanın dəbi təbiətindən xəbərdarıq. Mənə elə gəlir ki, Rusiya o qədər könüllü şəkildə onu edəməli. Və mənə elə gəlir ki, çalışacaq ki, qısaqlasın. Bu, yəni, digər formada. Ehtiyatlı olmaq lazımdır. Mənə elə gəlir ki, Azərbaycan tərəfi biraz da ehtiyatlı olmalıdır. Və mənə elə gəlir ki, hələ bu şöbə sona yəni bir balaca ehtiyatlı olmalıdır. Hər halda bütün danışıqların, hatırların, deməli, xüsusiyyətlərin, yaxın dövrən biz onunla xəbərdar deyirik. Gələn bu dedən söhbətlərin biraz dəqiq biləsəm, daha sonra dəqiq deməli buna qiymət verməlisəm. Təşəkkür edirik. Mənə elə gəlir ki, bununla da sona yetir. Problem. Hı-hı. Sonra yedi hər halda. Amma ümumən götürəndə, əlbəttə ki, mənə elə gəlir ki, bu ərazisinin Azərbaycan ərazisindən götürməsi müstəqil olur. Tamamilə doğrudur. Yəni, nisbət balansında Azərbaycan üçün çox əhəmiyyətli addımdır. Hətta son bəyanatlardan birində deyilir ki, Müdafiə Nazirliyindən verilən bəyanatlardan birində deyilir ki, artıq həmin stansiyanın tamamilə sökülməsi məsələsi də gündəmə gəlibdir. Əlbəttə ki, bu ekologiya nöqteyi nəzərdə, yəni başqa bir tərəfdən də nisbət məsələdir. Amma ehtiyatlı olmaq lazımdır. Təşəkkür edirik. Eldar müəllim, digər bir sualımız. Ötən həftənin ən mühüm olaylarından biri kimi mason lojalarını Amerika Birləşmiş Ştatlarındakı konkret olaraq Potomac adlı mason lojasına türk liderin seçilməsi ilə bağlı olan məsələ idi. Mən səhv eləmirəmsə avqust ayında beynəlxalq mətbuatda bir fikir səsləndirilmişdi ki, artıq Yahudi erası başa çatır, türk erası başlayır. Bu, ona dair hansısa bir fikrin yürütməyə əsas verə bilərmi? Bir şey nəzərə almalıyıq ki, ümumiyyətlə, mason təşkilatının meydana gəlməsi artıq devrə, deməli, təsadüf edir. Bir sonu hesabdan çıxartmamalıyıq. Bu, 18-ci əsrdir. Dünya xəritəsində böyük dəyişikliklər baş verir. 17-ci əsrdə, 18-ci əsrdə. Və həmin devirdə bu mason lojalarına meydana gəlir. Bu bir. Mason lojası bir balaca, biz onların əhəmiyyətin, mənasın və bir çox deməli siyasi sənətlərdə bir balaca şirdilir. Həssinə adı şirdilir. Əlbəttə ki, masonlar ümumən dünya tarixində müəyyən rol oynayırlar. Müəyyən rol oynayırlar. Hətta deməli siyasi xadimlərin bir çoxu həm Rusiyada, həm Amerikada, həm bir başqa ölkələrdə də bu siyasətlər mühüm rol oynayırlar. İndi bir neçə adda mən deyə bilərəm ki, hansılar ki, masumun lojaların üzvləri olur. Amma ümumən mənə elə gəlir ki, onların oğlu həddindən artıq şişirdilib. O ki, qaldı Türkiyədə mason lojasının meydana gəlməsi bu təsadüfüdür. Amma o heç də demək deyil ki, həmin loja bu günlər 21-ci əsrdə bölüm rol oynayacaq dünya siyasətində. Əlbəttə, müəyyən rol oynayacaq. Amma onlara ayrılan, yəni verilən qiymət, mənə deyək ki, növbəti dəfə çox şirdirilmiş formada olacaq. Yəni, həll edici olmayacaqdır. Həll edici olmayacaq, ola da bilməz. Çünki mason lojaların ümumiyyətlə nə ümumi proqramı var, nə ümumi təşkilatı var və s. Mənə elə gəlir ki, bu lojalar problemi müəyyən təşkilat olanların əlində mühüm bəhanədir ki, onu şişirsinlər və öz deməli siyasətin həyatı keçirsinlər və s.
Təşəkkür. Türkiyə tərəfindən, deməli, Türkiyə siyasi xadimlərdən bu həmin lojalara, loja rəhbərliyi eləməsi hələ heç nə demək deyil. Çox sağ olun. Deyim ki, vaxtilə ilə Türkiyənin, Türkiyə Respublikasının yaradıcısı Mustafa Kemal haqqında mən şairlər yazdırdı ki, o Mason lojasının ümumi müsbidir. Amma o heç nə təsdiq olunmur axı. Yaxud da iddia. Bilirsiniz, o Türkiyənin tərəfdarları, yaxın əli hidarları adətən bu söhbəti çox şişirdirlər və Türkiyənin deməli, həyatında rol oynayan, siyasi həyatında rol oynayan adimləri qaralamaq şeyin deməli gözü. İstifadə edirlər. Təşəkkür edirik Yıldır müəllim. Çox sağ olun ki, dəvətimizi qəbul edib verilişimizə qoşuldunuz. Sizə minnətlarımızı bildiririk. Sağ olun. Belə. Əziz tamaşaçılar, xatırladım ki, bizimlə telefon bağlantısında tarix elmləri doktoru Eldar İsmailov idi. Tural bəy, Eldar müəllim fikirlərini dinlədik. Əslində, müəyyən dərəcədə bu sadəcə bir subyektiv fikirdir. Müəyyən dərəcədə əsası ola da bilər, çünki bu təşkilat haqqında belə demək mümkünsə hələ qaranlıq məqamlar çoxdur. Bir neçə kəlmə deyərdir, sonra bizim sujetimiz var ondan bağlı. Şişirilməsi ilə bağlı, məncə hesab edirəm ki, bu tamamilə doğru nə mənada bəzən insanların enerjisini, yəni onlara qarşı marağı, mənim qədər yəni hansı istifadə, su istifadə edirlər. Çətin Duraq'a mən toxunacağam indi deyirsiz qısa məlumat. Çətin Duraq atası Türkiyədə, daha doğrusu Türkiyə lobbisi, ABŞ-da Türkiyə lobbisində məşğul olan Ünal Duraq'ın oğludur. Çetin Duraq. Çetin Duraq indi Bloomberg media holdingdə işləyir və əvvəlki işində də xeyli, əvvəlki fəaliyyətində də xeyli uğurlar qazanıbdır və onu deyim ki, həm də böyük universitetlərindən birində yəni, təhsil alıb. Və bu cəhətdən Çetin Duraq'ın mən Türk, yəni Türkün belə bir məqam sahibi olmasına bir mənə sevinirəm ki, yəqin ki, o lobbiçilikdən mənə qədər ideologiya götürmüş olar və Türk xalqına deyə, türkçülüyə xidmət eləyər. Bundan əlavə hələ mən bir şey deyim sizə, daha bir türk azərbaycanlı lojalar, yəni bu mason xüsusi kifayət qədər yüksək vəzifədə dur. Böyük magistr 1998-ci ildə İranda anadan olmuş, ABŞ-a mühacirət etmiş, orada daşınmaz əmlak ticarətlə məşğul olmuş Bağır Heyət. Və orada adını dəyişib Robert Heyət yəni, kimi dəyişibdir. Və hal-hazırda Kaliforniya dairəsi böyük lojalar, lojası, yəni o Mason lojasına. Mason lojasına rəhbərlik edir. Digər tərəfdən mən Türkiyədə masonların deyək ki, fəaliyyəti, hətta onu deyim ki, Osmanlı imperiyası çatır. Yəni, onun sonuna nə mənədə? Orada əvvəl Fransız, İtalyan, İrlandiya bu cür mason lojalara fəaliyyət göstərib. Lakin sonra da türklər də qəbul ediblər bu lojalara. Onu deyim ki, böyük loja dedikdə, böyük lojalar hər ölkədə bir dənə var. Lakin Amerikada hər ştatda var. Amerikada 2 milyona yaxın mason var. Böyük Britaniya, deyək İrlandiya, Şotlandiyada isə 14 min və onlar məncə ədli orqanlarından belə desək rəsmi şəkildə qeydən keçirlər və Türkiyədə də daha belə bir iki loja fərq göstərir. Böyük loja və hür və qəbul edilmişlər yəni lojası. Masonlar haqqında bu Potomac lojasının əhəmiyyətini vurğulamaq istəyirəm. Buna kəşfiyyatçılar lojası deyirlər. O mənada ki, onun üzvləri hal-hazırda yəni ölkələrdə xüsusi xidmət orqanlarında işləyən və işləmiş insanlardır. Və ümumiyyətlə masonlara gəldikdə onların bir çox sirləri var ki, onların öz üzvləri arasında bu bəllidir və mən hesab edirəm ki, onlar sadəcə insanların bilmək istədiklərini deyək ki, açıqlayırlar. Yəni biz bildiklərimiz onların istədiyidir sadəcə. Qalan şeylər isə biz təbii ki, bilmirik və bu gizli təşkilat həm də dini etik təşkilatdır və ayinləri var özünün, belə desək, qaydaları var. Bəli, birinci anlam nədir? Böyük tanrıya, yəni yaradana, ali varlığa inanmaqdır. Bu, təbii ki, hər bir dində də var, amma orada ateistlər də qəbul olunur, bunu deyim. Amma son zamanlar dini mənsubiyyətə görə loja üzvləri qəbul da bir növ, deyək ki, əhəmiyyətini itirmişdir. Bizim üzr istəyirəm həmin məsələ ilə bağlı, yəni həmin qaydalar, hətta parollar, ayrı-ayrı lojaların parolları ilə bağlı əməkdaşlarımızla bircə hazırladığımız sujet var. Sujeti izləyək, sonra müzakirəmizi davam etdirək. Türk əsilli bir şəxs masonlara rəhbərlik edəcək. Bu barədə dekabrın 17-sində dünyanın bir sıra aparıcı xəbər agentlikləri məlumat verib.
Bildirilib ki, dünyadakı gizli təşkilatlardan biri olan Mason Birliyinin Potomac lojasına milliyyətcə türk olan Çətin Durak rəhbər seçilib. O hazırda Bloomberg qrupunda çalışır. Onun buna qədər iş həyatında ciddi uğurlar qazandığı bildirilir. Masonların çoxu dünyanın aparıcı ölkələrinin xüsusi xidmət orqanlarının keçmiş və indiki əməkdaşları olduğu üçün Potomac Kəşfiyyatçılar Lojası kimi də tanınır. Bugün dünyadakı Mason lojaları üzvlərinin sayı 5 milyona qədərdir. Masonlar öz aralarındakı bağlılığı ifadə etmək üçün bir-birlərinə qardaş deyə müraciət edirlər. Bundan başqa onların danışıqlarında bir-birini tanımaq və hansı qruplaşmaya mənsub olduqlarını təsbit etmək üçün xüsusi ifadələr vardır. Masonluğa giriş ayinində şəxsin üzərində paltarların yalnız bir qismi olur. Namizədin üzərindəki metal əşyalar, silahlar alındıqdan sonra paltarların bir hissəsi çıxarılır. Ayin zamanı sol qol və sol sinə, sol diz ayaq və sol diz çılpaq, sol ayaq yalın olmalıdır. Sol sinənin açıq saxlanması səmimiyyət və düz sözlüyün işarəti kimi qəbul edilir. Namizədin boynuna qalın bir ip salınır, gözü isə bağlanır. Mason dərəcəsi yüksəldikcə hər dəfə and içir. Ancaq bu andların ən önəmlisi onun ilk mərhələdə içdiyi anddır. Mason andında öncə kainatın ulu memarı anılır. Sonra həmin şəxs masonik adətlərin açıqlanmayacağına söz verir, sonda isə verilən cəzanın qəbul ediləcəyinə and içir. Vaşinqtondakı tanınmış mason lojasına türk əsilli şəxsin başçılıq etməsi Türkiyədəki mason lojaları ilə bağlı məsələləri yenidən gündəmə gətirib. Bugün Türkiyədə mason lojaları qanunlara uyğun fəaliyyət göstərirlər. Rəsmi qeydiyyatdan keçən, hür və qəbul edilmiş masonlar böyük lojasının 14.500 üzvü var. Qurum Türkiyənin ən böyük lojası sayılır. Bundan başqa Türkiyə böyük lojası, Azad Masonlar lojası və Qadın Mason böyük lojası da fəaliyyət göstərir. Türkiyə tarixində bir sıra dövlət və hökumət adamlarının, eləcə də məşhur fikir adamlarının, yazar və şairlərin mason olduğu haqqında versiyalar var. Ancaq masonlar gizli misiya daşıdıqları və özlərini cəmiyyətə təqdim etmədikləri üçün konkret şəxslərin mason lojasına mənsub olmaları ilə bağlı fikirlər hər zaman ciddi mübahisə və müzakirə predmetinə çevrilir. Sujeti izlədik. Əziz tamaşaçılar, demək dünya mason lojaları haqqında sürətdə maraqlı məqamlar öz əksini tapıbdı. Yəni bununla bağlı qısa konkret olaraq bir neçə kəlmə deyərdiniz. Daha soruşma vaxtısa mən ümumiyyətlə bir mövzuları nəzər yetirmək istəyirəm. Deyək ki, yandan çıxanlar vardı. Rusiyanın bizim haqqımızda olan təhdidlərini gəlincə mən mediada gördüm. Türkiyənin üst düzey, yəni deyək ki, böyük məqam sahibləri arasında bu deyilənə görə kəşfiyyat məlumatları xüsusi yəni bu barədə toplantı keçirilib və Azərbaycana Rusiyadan gələn təhdidlər haqqında ehtiyatlı olmasını bildirilibdir. Amma bu medianın təbii ki açıqlamasıdır. Mən buna sadəcə o cəhətdən yanaşdım və digər tərəfdən mason isə təşkilat haqqında, masonlar haqqında, yəni ikinci sujetimiz haqqında o vaxtda, fikir masonlar yenə dediyim kimi gizli bir təşkilat olaraq düzü hər halda düzdür. Müəyyən dərəcədə Elər müəllim dediyi kimi şişirtmələr olsa da, amma onunla yanaşı o təşkilat haqqında çəkən əfsanələr, gəzən əfsanələrin də müəyyən dərəcədə əsası var. O da olmaz, çıxmaz belə bir məqam var. Amma bir şey də mən toxunmaq istəyirəm. Bu tamaşaçılar üçün mənə qədər belə hesab edirəm ki, maraqlı olar. Nə mənada? İslam ölkələrində masonçuluq qadağanlanır bir çoxlarında. Nəyə görə? Antisemitizm, antisiyonizm bu mənada. Amma yenə də müsəlman ölkələrində, məsələn, Malaziya, Türkiyə, İndoneziya və sonra İraqda, Livanda, Misirdə və Mərakeşdə fəaliyyət göstərir. Ola bilsin, bəlkə də bu gizli təşkilatın haqqında əfsanələr gəzdiyi mən deyirəm, bunlar xüsusi bir, deyək ki, gücə sahiblər, yəni şəbəkə mənasında yəni ki, ola bilsin, və o şübhəcək içərisində mən onların bir dəqiqə mən işarəsində danışım. Bu iş bəndə qardaşlardan götürmə bir işarədir. Mala, Şaqul və Pərgar, amma ümumi işarələr isə şübhəcək içərisində açıq göz mənasındadır. Bu, ABŞ dollarının üzündə də var. Üzündə də var. Və mən məndə olan qeyri rəsmi məlumata görə o açıq göz dünya üzərinə ağalıq mənasına gəlir. Simbol. Bəli. Bir göz bütün dünyaya nəzarət edir. Dolların üstündəki o ehramın üzərindəki göz məsələn bu yəni o anlama gəlir. Siz doğru vurğuladınız və ona deyim ki, dollar haqqında ümumiyyətlə çox sirlər
var və bəlkə də onu açıqlamırlar deyə bilmərəm, amma müəyyən qədər bizə olan məlumatlara görə bu sadəcə yahudilərin məsələn Tövratdan orada deyək ki ifadələr var bu mənada. Ola bilsin, ola bilsin ki masonlar dünyanı idarə edən qüvvədir. Çox sağ olun, təşəkkür edirik Tural bəy. Minnətdarıq ki dəvətimizi qəbul edib verilişimizə gəldiniz. Ümid varıq ki gələcək verilişlərimizdə də sizinlə bir gənc siyasətçi və gənc politoloq olaraq sizinlə yenə əlaqə saxlayacağıq və həftəlik hadisələrin durumundan asılı olaraq analiz və təhlilləriniz bizim tamaşaçılarımız üçün də çox maraqlıdır. Ona görə də sizə öz minnətdarlığımı bildiririk. Çox sağ olun, mən təşəkkür edirəm. Sağ olun. Belə əziz tamaşaçılar, bununla da bizə ayrılan vaxt sona çatır. Verilişimizə dair fikir və təklifləriniz olarsa bizim elektron poçt ünvanımıza, yəni ictimai.es@ltvas elektron poçt ünvanına müraciət edə bilərsiniz və sizi maraqlandıran suallarla və həmin analitik təhlillərlə bağlı olan bütün məsələlərə dair biz öz verilişimizdə siz maraqlanan suallara toxuna bilərik. Həftənin ən aktual təhlillərini Arandan Dünyaya verilişindən izləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.